istifada baş katib çalışan və ilk bu vəzifədə qadın kimi tarixə düşən Senegallı Fatma Samura da İşarə gəldi, maç başlandı hər iki komandaya. Uğurlar arzu edirəm. Top itirildi, indi təhlükəli ola bilər. Rüstəm Əhmədzadə sürət yığır, Ribeiro'nun qarşısında gəzir. Rüstəm Əhmədzadə birə-bir mübarizədə qalib arıldı. Qapıya zərbə, amma burada təsliyə etdi, düşünürəm, Rüstəm Əhmədzadə. Sumanı görmək lazım idi və indi Araz Naxçıvanın cavabı necə olacaq? Orxan Əliyev cərimə meydançasındadır. Hücum davam edir, təhlükəli ola bilər. Ötürmə qapı qarşısında, qapıya zərbə və top qapı dirəyindən geri qayıdır Orxan Əliyevin. Tiago Silva topu əlinə götürərək Zirənin növbəti hücumunu başlayır. İsa Cibreyli ötürməsi, Rüstəm Əhmədzadə sürət yığıb. Rüstəm Əhmədzadə, Rüstəm Əhmədzadə qapıçını da keçdi amma Rodriguez Cumar, Zayevi qoşurlar. Sağ cinahdan ötürmə, qapıya zərbə və son anda Tiago Silva topu tutur. Eldar Quliyev sağ cinaha, Sumaya yaxşı ötürmə, Suma cərmə meydançasında da aldanacaq hərəkətlər. Suma, Rəhim Sadıqov qapıya zərbə, amma bu zərbə daha yaxşı ola bilərdi. Eldar Quliyev. Eldar irəliyir, ötürməsi Rüstəm Əhmədzadə qapçıyla üstə qalıb. Rüstəm Əhmədzadə və burada başını qaldırıb cərmə meydançasına baxır. Cərmə meydançasına daxil olmağa çalışır, amma buradan onu sıxışdırıb çıxarırlar. Hücum devam edecek. İsmail İbrahimli kapıya zərbə və top kapıdan aralı keçdi. Tekrarı izləyirik. Və burada təhlükəli anlar, kapıya zərbə, Kristian Avram yerindədir. Bugün qeyd edək ki bir neçə seminarda qadın futbolu ilə bağlı, qadının futbolda rolu ilə bağlı iştirak edib. Bu barədə bir qədər sonra qapıya təhlükəli zərbə qeyri dəqiq alındı. Rüstəm Əhmədzadə solda yaxşı gördü. Rəhim Sadıxovu, Rəhim Sadıxov, Rəhim. İsmail İbrahimli qapıya zərbə qeyri dəqiq top. Qapının üstündən keçir. Rəhim Sadıxov. Eldar Quliyev topu bıraxdı. Suma. Salifo Suma, kapıya zərbə. Kristian Avram yerindədir, düz qapının üstünə vurdu. İmkan tapıb fərqlənəcək, ötürmə edildi. Kapıya zərbə və top qapıdadır, gol! Zirə komandası Rüstəm Əhmədzadənin qolu ilə oyun da hesabı açır və kim bilir, bəlkə də artıq qələbə topunu vurur. Çünki Zirə biz çox gözəl bilir ki, bu mövsümdə bir çox qələbələrini hansı hesabla qazanır. Kapitan Qismət Alıyevdir. Bir daha izləyirik bu hücumu. Varda hər şey, hər şeyə baxılacaq. Burada oynanan kənar vəziyyət dəqiq yox idi. Qayda pozuntusu da dəqiq yox idi. Bu avtogoldur. Rüstəm Əhmədzadə sonda o deyil. Fikir verin, burada Abdullah Zayev bugünkü oyunu əla keçirmiş futbolçu. Yox, offside. Bəli, bax fikir verin, başla qol vurmaq olar, sinə ilə qol vurmaq olar, deməli bu offside-dir. Başa çatmaq üzrədir və başa çatdı. İrəliyə ötürmə, bir başa top qapıya gedirdi və burada Tiago Silva. Və bu da son, bu da son. Rəşad Əhmədovun final fiti səslənir. Beləliklə, Zirə Araz Naxçıvan maçı 0-0 hesabı ilə nəticələnir.